Rusiyada rəsmi səfərdə olan Prezident İlham Əliyevin fevralın 22-sində Vladimir Putin ilə təkbətək görüşü başlayıb. İlham Əliyev görüş zamanı Rusiya səfərinin əhəmiyyətindən danışıb. Bugün Azərbaycan və Rusiya arasında çox vacib sənəd imzalanacaq. Gündəlik xeyli genişdir. Bu, xüsusi bir səfərdir. Mən prezident kimi 48-ci dəfədir ki, Rusiyaya səfər edirəm, amma bu, xüsusi bir səfərdir. Çünki bugün biz çox vacib sənəd imzalayacaq. Prezident həmçinin iki ölkə arasında yaranan mehriban qonşuluq münasibətlərini yüksək qiymətləndirdiyini bildirib. Azərbaycan və Rusiya arasında münasibətlər çox dinamik inkişaf edir. Biz daim əlaqədəyik, telefonla əlaqə saxlayırıq və təbii ki, şəxsi görüşlər hər zaman xüsusi əhəmiyyət kəsb edir. Ölkələrimiz arasında son dərəcə vacib sənədin imzalanması öncəsi isə bu xüsusilə önəmlidir. Bunun sizin də qeyd etdiyiniz kimi ölkələrimiz arasında diplomatik münasibətlərin qurulmasının 30 illiyinin qeyd olunduğu bir zamanda baş verməsi simvolik xarakter daşıyır. Düşünürəm ki, bu sənəd ölkələrimiz, qarşılıqlı münasibətlərimiz həmçinin regional təhlükəsizliyi üçün bir mənalı olaraq müsbət əhəmiyyət kəsb edəcək. Dövlət başçısı Rusiyanın Azərbaycan-Ermənistan münasibətlərinə təsirindən də danışıb. Rusiya, Ermənistanla münasibətlərin formalaşmasında çox mühüm, hətta deyərdim ki, aparıcı rol oynayır. Biz bu rolu çox yüksək qiymətləndiririk və ümid edirik ki, Ermənistan tərəfi də bizim kimi imzalanmış sazişlərin bəndlərini icra edəcək. Ölkə rəhbəri Rusiya ilə münasibətlərdə rus dilinin vacibliyini də vurğulayıb. Vladimir Putin isə Azərbaycanda rus dilinə göstərdiyi dəstəyə görə İlham Əliyevə minnətdarlığını bildirib.